Biz necə oldu ki sevildik və məşhurlaşdıq? Fuad İskəndərov Molla videoları ilə, Tale Yüzbəyov bu videosu ilə, Əlixan Rəcəbov Var yoxsuna nəhlət deyə deyə, Rəsul Abbasov Fərid bəy videoları ilə, Mənsur Şərif bu videosu ilə, Nicat Mütəllimov rus dilində danışa-danışa, bilirsiniz bu barədə danışmaq istəmirəm, Erkin Ergin stand-upları ilə, Elvin İbra universitetlər videosu çəkə-çəkə, Sabir Samiroğlu Baa belə deyə deyə, Emil Musayev bu video ilə, Rəfin Cəfərov əsgərlik videoları ilə məşhurlaşdılar və sevildilər. Bizi biz eləyən siz oldunuz. Sağ olun ki, bizi izləyirsiniz.